France, which is falsely presenting herself, özünü yalandan insan haklarını ve beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunların bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır.